biz ölümüne getmişdik, vətənimiz üçün getmişdik, milletimiz üçün getmişdik, torpağımız üçün getmişdik. Biz o vaxta heç bir şey ummurduk, heç bir şey güdmürdük. Ama qaydandan sonra dostlar, yoldaşlar dedi ki, sən yaralanmışsan, sənin bədənində qəlbə var, get haqqın olanı al. Kanalımıza müraciət edən Bərdə rayon sakini, ikinci qrup Qarabağ müharibəsi əlli Arif Qarayev bildirir ki, həkim komissiyasından dəfələrlə keçməsinə baxmayaraq ona əlillik üçün təqaüd verilmir. Müraciətinə imtina mesajı göndərilir. Vətəndaş bununla bağlı aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq nəticə görməyib. Şikayetçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə müraciət edir. Ona təqaüd verilməsini xahiş edir. Qardaşımız Qarabağ əhalidir və döyüşlərdə yaralanmasını təsdiq edən Müdafiə Naziri rəsmi sənədləri var və bu gördüyünüz sənədlərin hər biri əlilliyini təsdiq edir, müharibə zamanı, döyüşlər zamanı ağır yaralanmasını təsdiq edir. Hətta Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyasının 05-12-2012 il tarixli 693 nömrəli məktubu ilə də Hərbi Həkim Komissiyasının qərarı ilə də göstərilir. Amma buna baxmayaraq, Cənab Sahil Babayev hər zamanki kimi vətəndaşla prinsip apararaq ona imtina verdirir. Niyə Sahil Babayevin adını çəkdim? Mən çəkməzdim. Tibbi Sosial Ekspertiza Komissiyasının adını çəkərdim. Ona görə ki, birbaşa vətəndaşa qarşı qərəzli olan Cənab Sahil Babayevdir. Səbəb odur ki, vətəndaş Bərdədən seçilmiş deputat Zahid Oruca 10 il müddətində xahiş edir, yalvarır, yalvarır, yalvarır. Axırda bu da Zahid Oruc Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Mavini ilə danışır. Xahiş edir, xahiş edir, bunlar da onu işitmir, qulaq ardına vurur və nəticədə imtina göndərir. Axırda nazir deməli, Zahid Oruc bezərək onunla sərt danışır nazirin mavinlə. Və nazir bu məsələdən qəzəblənərək, deputatın onun mavinlə sərt danışması görə vətəndaşdan prokurorluğa şikayət edir ki, bunun təqdim etdiyi sənədlər saxtadır. Və prokurorluq da araşdırır, heç bir saxtalıqdan söhbət getmir. Hətta təbib belə vətəndaşı yoxlayıb, problemini görür ki, qanunudur. İmtina əsasızdır, bəyat dediyim kimi. Yəni, özlərinin verdiyi qərar əsasızdır. Biz dəfələrlə çəkilişlərimizdə bildirmişik ki, ümumiyyətcə, ünvanın sosial yardımdır, əlliyin təyin olması ilə bağlı prosedurlar əvvəlki vəziyyətinə qaytarılmalıdır. Kompüter sisteminə mümkün deyil. Biz ölümünə getmişdik, vətənimiz üçün getmişdik, millətimiz üçün getmişdik, torpağımız üçün getmişdik. Biz o vaxta heç bir şey ummurduq, heç bir şey güdmürdük. Amma qaydandan sonra dostlar, yoldaşlar dedi ki, sən yaralanmışsan, sənin bədənində qəlbə var, get haqqın olanı al. Mən də dəfələrlə müraciət elədim. İki dəfə prezident aparatında qəbul oldum, Fuad Ələskarov müavinin qəbulunda oldum. Bir dəfə Əlilərin Bərpa Mərkəzinin qəbulunda oldum, Gülnara Xəciyevənin qəbulunda oldum. Bir dəfə Sosial Müdafiə Nazirinin müavini Natiq Məmmədovun qəbulunda oldum. Bunlar hamısı deyir, düşür. Düşürsə, maaf vermir. İki dəfə, 2-5 illik mən Zahid müəllimə müraciət elədim, xahiş elədim. Deputata, Zahid Oruca. Bəli, Zahid Oruca, 93 sali Bərdə seçki məntəqəsindən seçilib, xahiş elədim ki, maa köməkdarıq elə. Birinci 5 illik köməkdarıq eləyə bilmədi. İkinci 5 illikdə dəfələrlə onun müraciətinə baxma, təhdidinə baxmayaraq, onlar yenə də mənə Sosial Müdafiə Naziri köməkdarıq eləmədi. Hətta Zahid müəllim onları dediyi sözlərə görə məni qaytarıb verdilər prokuraturaya. Zahid Oruc mavinə sərt danışır, deyib vətəndaşı niyə alınmışsınız, nə oluyorsunuz, deyib insanları incidirsiniz. Bəli, İdayət Kərimova, Abdullayevə ona müraciət edib ki, niyə vətəndaşlar incidirsin, bu kişinin qanunu sənatı var, buna üçün haqqı ver. Hə. Ona görə də nazirlə bunların arasında prinsip olan konflikt var. Nə konflikt ola bilər ki, ikisi də prezidentin kadrıdır. Zahid Orucu xalq seçir, onu da prezident gəlir. Ona görə də onlar götürdü, məni verdi prokuraturaya. Bərdə prokuraturası məni çağırdı, Bərdənin baş müstəntiqi məni çağırdı, izahatımı aldı. Mən də olduğu kimi sənədlərimi, babıdıranı, qəzetim var, bax burada kitabım var. O vaxtda kitabda sizdən yazın bax. Bəli, şəkillərim var. Bütün qanunlu sənədlərim hamısı burada var.
Deyə burada yazılıb ki, Triserasla Qarayev üçün verilmiş 02-13-2000 tarixli göndərişə əlavə müalicə ehtiyac var. Bəli. Bu. Bəli. İmtina verilir. Bəli, imtina cavabı. Neçə dəfə verilir imtina? 4 dəfə sənəd göndərmişəm Sahil Babayevin vaxtında. 4-də də imtina gəlirdim ona. Əsassız. Əsassız imtina gəlir. Və burada həkim şey bildirir ki, tibbi rəy verdi ki, tibbi rəy. Həmin Ali Sosial Müdafiəsi Nazirliyi təbibin birgə komissiyası qərar verir ki, sizinlə bağlı baxışlama məlum olmuşdu ki, imtina əsassızdır. Bəli. Özləri yazışda özlərini göndərib bunun bir surətdə rayonda Bakırqanın müdürlüyündədir. Fəsadları da bu günlər çıxır ortaya. Amma Sosial Müdafiə Nazirliyi də deyir ki, sənin sənətin saxtadır. Bu sənətlər siz vermisiniz. Mənim sənətlərimi də saxtadır. Onu da deməli sizin maaş bu göndərdiyiniz məktub da saxtadır. Və cənab prezidentimiz deyir ki, bütün aidiyyəti orqanlar hamısı Qarabağ döyüşçünə, Qarabağ əlinə, hamısına köməkdarlıq eləməlidir. Amma Sahil Babayev nədənsə, nə hesablasa, mən kimlərə güllə atmışamsa ona təsir eləyib. Mən əlliliyimi bu günə kimi ala bilmirəm, balalarımı dolandırım. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.